mömin qardaşlarımızla. Bu da çıxışəliyə tutulanlar, qeyri yerdə tutulanlar, 74 nəfərin azadlığı üçün bu qətl həbs getirilib bunların üstündə. İki ayın ərzində də inşallah Hacı Talib Allahın köməkliyi ilə işinə təkan verilir. Bəs o axtarışda olanlar məsələn? Axtarışda olanlar üstündən rosqa getirilir. Kim idi o axtarışda olanlar? Axtarışda olanlar yağın tutulsa da biləcəyiniz kimlərdir. Yo, niyə verilmişdi də? Yəni bu keçən aksiyaya görə verilmişdi? Bəli, bəli. Keçən aksiyaya görə, sonra bundan digər aksiyada iştirak edən hicab məhbuslarına görə. İnşallah Allahın köməkliyi ilə salamatlıq olsun. İki ay bizə qanuna rəayət edirik, tabi gözləyirik. İki ayın ərzində inşallah yağın bir yaxşı bir nəticəsi olar mı? Əgər nəticə olmasa yenə. İnşallah olar nəticə. Mən kiməm əməyim, abici? Mən də hələ bir kənd sakini kimi. Yox, yox, getdilər. İnşallah. Ancaq Hacı Talibin buraxılmasını deyirsiniz. Yoxsa olsun inşallah, mən bilən olsun ruhaniyin də bu Hacı Talibin işinə təkan verəcək.